Salam dəyərli izləyicilər. Yeniliklərin əsas buraxılışında studiyada sizinlə Sevda Elaydı. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 26 dəfə pozub. Bəşər tarixində ən qanlı cinayətlərdən biri olan Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar bugün Bakıda ümumxalq yürüyüşü keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri yürüyüşdə iştirak ediblər. Paytaxtın Azadlıq Meydanından Xətai rayonunda ucaldılan abidəyə doğru hərəkətə başlayan və 10 minlərlə insanın iştirak etdiyi ümumxalq yürüşünün məqsədi Xocalı faciəsi qurbanlarının xatirəsini ehtiramla yad etmək, erməni faşistləri tərəfindən insanlığa qarşı törədilmiş bu vəhşi cinayəti yenidən dünya ictimaiyyətinin diqqətinə çatdırmaqdır. Ön sırada Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın olduqları ümumxalq yürüşünün iştirakçıları və onların keçdikləri prospekt və küçələr boyu düzülmüş minlərlə gənc, əllərində qanlı qırğının günahsız qurbanlarının, xüsusi qəddarlıqla qətlə yetirilmiş uşaqların, qadınların və qocaların portretlərini, 27 il əvvəl törədilmiş hadisələrin dəhşətli səhnələrini əks etdirən fotoşəkillər, faciənin təqsirkarlarından cavab tələb etmək, onları cəzalandırmaq, bu soyqırımına beynəlxalq səviyyədə siyasi hüquqi qiymət vermək barədə çağırışlar və soyqırımı qurbanlarının adlarının, soyadlarının əks olunduğu Azərbaycan, Rus, İngilis dillərində plakatlar və transparantlar tutublar. Marşrut boyunca yolların kənarlarındakı monitorlarda, binaların fasadlarında və eyvanlarında dünya Xocalı soyqırımını tanımalıdır. Xocalıya ədalət, Xocalını unutmayın, rədd olsun erməni faşizmi, Xocalı 20-ci əsrin soyqırımı, cinayətkarlar cəzasız qalmayacaqlar. Xocalı soyqırımı 27 il, Xocalı soyqırımı bəşəriyyətə qarşı cinayətdir, Xocalı sözün bitdiyi yer və s. şüarla nümayiş etdirilib. Bugün Bəşir Səfəroğlu adına Mədəniyyət Mərkəzində Xocalı soyqırımının 27-ci il dönümünə həsr olunan ümumrayon tədbiri keçirilib. Anım mərasimi ilk olaraq foyedə sərgiyə baxışla başlayıb. Kitab sərgisində müxtəlif şairlərin, daha sonra Xocalı faciəsinin qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Quba rayon Mədəniyyət Mərkəzində təşkil olunan anım mərasimində çıxış edən Quba rayon İcra Hakimiyyəti başçısı Ziyəddin Əliyev öz məruzəsində ermənilərin dinc əhaliyə qarşı törətdikləri qırğınlardan, vəhşiliklərdən və amansızlıqlardan danışıb. Azərbaycan tarixinin ən dəhşətli və qanlı səhifələrindən olan Xocalı soyqırımı eyni zamanda bəşər tarixinin ən geniş miqyaslı və xüsusi amansızlıqla törədilmiş hərbi cinayətlərindəndir. 27 il əvvəl 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecə erməni silahlı birləşmələri Xankəndində yerləşdirilən keçmiş Sovetlər Birliyinə məxsus 366-cı alayın köməyi ilə Xocalı şəhərinin dinç mülki əhalisinə təcavüz edərək Xocalı şəhərini yerlə yesar etdilər. Xocalı soyqırımı zamanı 613 nəfər öldürüldü. 1000 nəfər müxtəlif yaşlı dinç sakin aldığı güllə yarasından əlil oldu. 106 nəfər qadın, 63 az yaşlı uşaq, 70 qoca öldürüldü. 8 ailə tamamilə qətlə yetirildi. 25 uşaq hər iki valideyni, 130 uşaq valideynlərindən birini itirdi. Faciə baş verən gecə 1275 nəfər dinç sakin girov götürüldü. Onlardan 150-sinin tarixi indi də məlum deyil. Xocalı faciəsinin 27-ci il dönümünə həsr olunan tədbirdə 30 illik fasilədən sonra Quba rayon Bəşir Səfəroğlu adına rayon Mədəniyyət Mərkəzi işçilərinin təqdimatında Biz Xocalıya Qayıdacağıq adlı tamaşa göstərilib. Samavara at salmışam askakana. Yarım yoxdur, tək qalmışam, nə gözəldi yarım canı, aşıb sən çayı dəmlə,
Zamanlar kaynar, solmaz çay demire benem. Ben biraz yorgunum bu arada. Ötən gün Qubanın Bağbanlı qəsəbəsinin folklor evində Xocalı faciəsinin 27-ci il dönümünə həsr olunan tədbir keçirilib. Xocalı faciəsinin 27-ci il dönümünə həsr olunan tədbirdə Bağbanlı qəsəbəsindən olan müəllim və şagird kollektivi ilə yanaşı, mədəniyyət işçiləri və kənd sakinləri də iştirak edib. İlk olaraq tədbir iştirakçıları Xocalı soyqırımına həsr olunan sərgi ilə tanış olub. Sərgilənən rəsim əsərlərində müəlliflər Xocalı soyqırımını daha dolğun şəkildə çatdırmağa çalışıblar. Anım tədbirində çıxış edən tədbir iştirakçıları 27 il əvvəl fevralın 26-sında Xocalıda günahsız insanlara qarşı edilən erməni vəhşiliyindən danışıb və bu soyqırımın Azərbaycan tarixinin ən qanlı səhifəsindən biri olduğunu diqqətə çatdırıblar. Hər birimiz vətənpərvər ruhda böyüməliyik. Vətənpərvərliyin ən yüksək zirvəsi şəhidlikdir. Çıxışlardan sonra şagirdlərin təqdimatında Bir Millətin Səsi adlı kompozisiya göstərilib. Sonda sərgidə rəsim əsərləri ilə fərqlənən şagirdlərə fəxri fərmanlar təqdim olunub. Bildiyimiz kimi Xocalı soyqırımının 27-ci il dönümüdür. Bildiyimiz kimi 1992-ci il fevralın 26-sında erməni qəsbkarları xaincəsindən Xocalını işğal eləmişdilər. Və biz də bu məqsədimiz bu Xocalı soyqırımını əsas burada yerləşən, bu kənddə yerləşən sakinlərə aşılamaqdır ki, bəli, erməni qəsbkarları, erməni faşistləri xalqımızı, Xocalını 26 fevral günü işğal eləmişdir. Bir Xocalı da gedib, ümumiyyətlə, Qarabağda işğal olunan torpaqlarımızın bugün bütün məktəb uşaqlarına və kənd sakinlərinə aşılayırıq ki, cəmaatın yaddaşında həqiq olunsun. Şəhidlik, bu ucalığa yüksələnlərin ömür yolu nə qədər qısa olsa da şərəfli və örnək sayılır. Qəhrəmanlıq bir anın bəhrəsi deyil, xarakterin, mənəvi yaddaşın gücü ilə diktə olunan keyfiyyətdir. O elə bir keyfiyyətdir ki, onun mahiyyətində təsadüf adlanan heç nə yoxdur. Müxtəlif məqamlarda bizi düşündürən, narahat edən, ağladan, sevindirən, mənəviyyatımıza yeni çalarlar qatan, bəzən də bizi sərtləşdirən hadisələrlə rastlaşırıq və bu bizim həyat yolumuzun, ömrümüzün mənasını, mahiyyətini təşkil edir. Sözsüz ki, bu olaylar bu hadisələr içərisində bizi daha da düşündürən, mübariz edən dərdlərimiz, acı kədərimiz, bir də qəhrəmanlarımız olur. Həmin qəhrəmanlardan, mübarizlərdən biri də Şəhid Mübariz Qaraxanovdur. O gözəl bir yaz günündə, may ayının 18-i Quba rayonunun Vladimirovka kəndində doğulub. 1977-ci ildə kənd orta məktəbinin 8-ci sinfini bitirərək Quba rayonunun 103 nömrəli texniki peşə məktəbində çilingər peşəsinə yiyələnib. 1981-1983-cü illərdə Sovet ordusunda xidmət etsə də, mübariz vətənin ağır günlərində könüllü olaraq 1992-ci ildə cəbhəyə gedib və elə həmin ilin oktyabr ayının 2-si səhər saat 6:30-da qoruduqları Xocavənd rayonunun Əmrallar kəndinə erməni daşnaqları tərəfindən amansız hücum oldu. O, bu döyüşdə inanılmaz igidliyi göstərərək son nəfəsinə qədər vuruşdu və ən ali zirvə olan şəhidləri
şəhidliyi zirvəsinə ucaldı. Hər il onun qohumları, dostları, döyüş yoldaşları, həm yerliləri, müxtəlif dövlət qurumlarının nümayəndələri şəhidin xatirəsini yad etmək üçün Quba rayon Şəhidlər xiyabanına gəlir. Şəhidin məzarı üstünə gül dəstələri qoyurlar. Şəhidlər muzeyindəki xatirə əşyalarına baxıb onun döyüş yolunu öyrənirlər. Şəhid Mübariz Qaraxanovun tağım komandiri Mobil Əhmədovun sözlərinə görə, qeyri-bərabər döyüşdə Mübariz igidliyi göstərərək son gülləsinə dək vuruşdu. Cəbhəyə yollamamışdan qabaq biz bir yerdə idi. Müəyyən müddət hazırlıq keçəndən sonra Bakıda deməli, biz döyüş zonasına getdik. 72 nəfər könüllü döyüşçünə bir yerdə ağır vəziyyət idi. Gecə Xocavənd rayonunun Əmrallar kəndinə girdik. Həmin kənddə 6 post var idi. Postları təhvil aldıq gecə, deməli, avqust ayında. Həmin kəndi biz, deməli, düz oktyabr ayının ikisinə kimi müdafiə elədik. Mübariz də tağım komandiri idi. Yəni, Quballardan ibarət bir post var idi. Həmin posta rəhbərliyi edirdi. 72 nəfərdən, deməli, Suraxan uşaqları var idi, Əli Bayramdan gəlmiş könüllü döyüşçülər. Yəni, hamısı o kənddə idi, Əmrallar kəndi, orada başqa heç bir döyüşçü yox idi. Artı kənd gecə-gündüz atəş altında olan ən qaynar nöqtə idi. Yəni, Xocavənd rayonunun Dağlıq Qarabağdan yeganə qalan üç kənddən biri idi. Yəni, Muğannı, Kurafatkin, Əmrallar. Əmrallar düşmənlə 100-150 metr məsafədə idi. Muğannı, Kurafatkin onlardan biraz arxada idi. Səhər ikisi saat 5-dən başladılar kəndi artilleriyə vurmağa. 6-ya işləmiş. Kənd artıq alışıb yanır, biz yenə orada yox. 6-da artıq bunlar girdilər kəndə. Həmin döyüşdə biz 16 nəfər bizi itirdik. Yəni, mən özüm də sutana su içində qaldım orada mühasirədə, ermənin içində. 2 gündən sonra çıxdım oradan, gəldim, deməli, Ağdam, Ergi kəndində. Şəhidlər içərisində, həmin şəhidlər içərisində mübariz var idi. Bütün şəhidlərimiz qalmışdı döyüş xəttində, həmin kənddə. Mübariz gilir, mübarizi, həmin şəhid mübarizimiz də, deməli, dekabr ayında oradan götürülür. Mübarizin atası Qaraxanov Zöhrəb Məmməd Sultanoğlu oğlunun döyüşdə igidliyi göstərib şəhid olması ilə fəxr edir. 92-ci ildə o dedi ki, mən gidirəm, anası ağladı. Dedi, acan bala ölərsən, ziyan yoxdur, dedi. Vətən yolunda gidirəm. Bir vaxt eşitdik ki, bu şəhid olur. Şəhid olandan sonra anasından gizlətdi o. Anası başa sonra getirib və dəfin olandan sonra başa düşdü. Mən çox şadam ki, vətənimizin yolunda gidib, ana bacılarımızın xiriyyəti namusu yolunda gidib. Vətən yolunda gidib. Qurban olum onun ruhuna. Mən çox razıyam onunla. Rusiyanın Sankt-Peterburq şəhərində Xocalı faciəsinin qurbanları anılıb. Rusiyanın Sankt-Peterburq şəhərində Azərbaycan Milli Mədəni Muxtariyyatının və Azərbaycan Konsulluğunun və diaspora üzvlərinin, eləcə də yerli kütləvi informasiya vasitələri nümayəndələrinin iştirakı ilə keçirilən anım tədbiri ilk əvvəl Xocalı soyqırımından bəhs edən sərgiyə baxışla başlayıb. Sərgidə Xocalı soyqırımı dəhşətlərini əks etdirən foto şəkillərdən ibarət stendlər və kitablar nümayiş olunub. Daha sonra toplantını giriş sözü ilə açan Azərbaycan Milli Mədəni Muxtariyyatının rəhbəri Vaqif Məmişov xalqımıza başsağlığı verib, Xocalı faciəsi haqqında danışıb. Qeyd olunub ki, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni vəhşiliyinin qurbanları arasında uşaqlar, qadınlar və qocalar da olub və bu tək azərbaycanlılara qarşı yox, bəşəriyyətə və insanlığa qarşı yönələn bir faciə idi. Qoy Allah rəhmət eləsin, qəni-qəni rəhmət eləsin şəhidlərimizə, hansı ki, bugünkü günü onların sayəsində biz də sizlə yaşayırıq, elə də bizim dövlətimizlə fəxr eləyirik. Anın mərasimində çıxış edən konsul Sultan Qasımov öz çıxışında vurğulayıb ki, ermənilərin Xocalıda törətdikləri bu qanlı hadisələr əsl genosid və soyqırım aktı idi. Digər çıxışlarda da vurğulandı ki, Ermənistan Silahlı Qüvvələrinin keçmiş Sovet ordusunun əsasən ermənilərdən ibarət 366-cı motatıcı alayının köməyi ilə Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsində yerləşən Xocalı şəhərinə xaincəsinə hücum edərək şəhərin dinc sakinlərini qəddarcasına qətlə yetiriblər. Bu qanlı hadisələr nəticəsində 106 qadın, 63 uşaq,
və 70 qoca daxil olmaqla 613 günahsız azərbaycanlının öldürüldüyü, 487 nəfərin yaralandığı, 1275 nəfərin girov götürüldüyü, 150 nəfərin taleyinin naməlum qaldığı, 8 ailənin tamamilə məhv edildiyi, 25 uşağın hər iki valideynini, 130 uşağın isə bir valideynini itirdiyi, ölənlərdən 56 nəfərin ifrat qəddarlıqla qətlə yetirildiyi barədə tədbir iştirakçılarına məlumat verilib. Xocalı faciəsinin il dönümü ilə əlaqədar Çinin paytaxtı Pekində anım mərasimi keçirilib. Çin ziyalılarının, tələbələrin, ictimaiyyət nümayəndələrinin, diplomatik korpusun təmsilçilərinin, bu ölkədə yaşayan və təhsil alan azərbaycanlıların, Pekində fəaliyyət göstərən əcnəbi jurnalistlərin qatıldığı tədbirdə əvvəlcə Xocalı soyqırımı qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla anılıb. Azərbaycan xalqının əsrlər boyu bir sıra ciddi sınaqlardan keçdiyini diqqətə çatdıran ölkəmizin Çindəki səfiri Əkrəm Zeynallı 1991-ci ildə yenidən müstəqilliyinə qovuşan Azərbaycan xalqının ağır və faciəli anlar yaşadığını bildirib. Yenicə müstəqillik əldə etmiş Azərbaycanın ilk sınağı torpaqlarının bir hissəsinin qonşu Ermənistan tərəfindən hərb yolu ilə işğal edilməsi və 1 milyondan çox qaçqın və məcburi köçkünün yaranması idi. Lakin 1992-ci ilin fevral ayının 25-dən 26-sına keçən gecə yaşanan Xocalı faciəsi bu sınaqlardan ən çətini olub. Səfir Əkrəm Zeynallı bildirib ki, mühasirədə olan şəhərdə bir gecədə əhali xüsusi amansızlıqla məhv edilib, əsir götürülüb və ya ağır yaralanıb. Bu hadisə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin tarixində bir gecədə ən çox mülki adamın erməni silahlıları tərəfindən öldürülməsi idi. Təəssüflə vurğulanıb ki, beynəlxalq ictimaiyyətdə bu faciə barədə məlumatsızlıq mövcuddur. O dövrdə münaqişə bölgəsinə ezam olunmuş tanınmış xarici mətbuat nümayəndələri bu qanlı hadisəni dünya ictimaiyyətinin diqqətinə çatdırsa da, lazımı hüquqi qiymət hələ də verilməyib. Məhz bu səbəbdəndir ki, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə beynəlxalq ictimaiyyətin məlumatlandırılması üçün Xocalıya ədalət kampaniyasına start verilib. Artıq bir neçə ölkənin parlamenti bu faciəni törədənləri qınayan bəyanatlar və sənədlər qəbul ediblər. Xocalı faciəsi Bosniya və Hersoqovina, Kolumbiya, Çex Respublikası, Qvatemala, Honduras, İordaniya, Meksika, Pakistan, Panama, Peru, Paraqvay, Rumıniya, Sloveniya, Sudan və Cibuti, o cümlədən Amerika Birləşmiş Ştatlarının 24 ştatı və 57 ölkəni təmsil edən İslam Əməkdaşlıq Təşkilatı tərəfindən rəsmən tanınıb. Səfir Əkrəm Zeynallı vurğulayıb ki, faciəni anmaq və müvafiq hüquqi qiymət verməklə, günahkarları cəzalandırmaqla bu cür hadisələrin gələcəkdə təkrarlanmasının qarşısını almağa nail ola bilərik. Birləşmiş Millətlərin İnsan Hüquqları Şurasının növbəti sessiyasının açılışında baş katib Antonio Guterres vətəndaşların təhlükəsiz ətraf mühit hüquqlarından danışıb. Vətəndaşların təhlükəsiz ətraf mühit hüququnu 150-dən çox dövlət tanıyıb. Bununla belə şəhər əhalisinin 90% çirklənən hava ilə nəfəs alır. Nəticədə hər il 7 milyon insan, o cümlədən 600 min uşaq ölür. BMT saytı xəbər verir ki, bunu qurumun baş katibi Antonio Guterres Cenevrədə Birləşmiş Millətlərin İnsan Hüquqları Şurasının növbəti sessiyasının açılışında çıxışında deyib. Baş katib İnsan Hüquqları Şurasının vətəndaşların hüquqlarının müdafiəsi işində rolunu yüksək qiymətlə Şuranın iqlim dəyişmələri məsələsinə insan hüquqları məsələsi kimi yanaşdığını xüsusi vurğulayıb. Antonio Guterres xatırladıb ki, iqlim dəyişmələri aclığa gətirib çıxarır və xüsusilə əhalinin ən zəif müdafiə olunan təbəqələrinə ciddi təsir göstərir. O bildirib ki, sentyabrın 23-də iqlim dəyişmələrinə dair samit keçirmək niyyətindədir və bu işdə BMT-nin İnsan Hüquqları Şurasının üzvü olan dövlətlərin dəstəyinə ümid bəsləyir. Aprelin 11-dən 13-nə dək Bakıda Pakistan-Azərbaycan-Türkiyə sərgisi keçiriləcək. Qafqaz televiziyasının kollektivi Xocalı soyqırımı şəhidlərinin xatirəsini hörmətlə anır və bütün şəhidlərimizə Allahdan rəhmət diləyir. Sağ olun, dəyərlilər, sağlıqla qalın.